böyük akvaryum idi. Artık balık orada üzürdü və sığışmırdı. Mən də istəmədim balığı hansısa bir öldürüm və yaxud da nəsə bir şey eləyim. O baxımdan fikirləşdim ki, dəniz suyuna biraz uyğunlaşdırıb, buraxım dənizdə qalsın. Bu hadisə keçən il olub. Yəni bu balıq özü 80 santiyə qədər, 1 metrə qədər böyüyə bilir. Ancaq o akulanın dişləri yoxdur. Yəni o balığın dişləri çıxma ehtimalı yoxdur. Son balıq, Akula Challenger gedir. Adı Akula Challenger'dir. Yəni balaca balıqlar uda bilir, ancaq insana heç bir zərəri və yaxud da hansısa bir canlını parçalayacaq. Yəni elə 1 metrə uzunluğunda ola bilir. Mən çünki təbiətdə o baxını oxumuşam. Bu balıqlar 1 metrə uzunluğunda ola bilir. Çəkisi də hardasa bir 40 kilo, 50 kilogram ola bilir. Bu dənizə buraxılmaqla bağlı icazə almamışam, amma yəni balığın təbiətdə hansısa bir insana və yaxud da vətəndaşımıza zərər verməsi sözümə də xoş deyil. Yəni özüm ağlım başımdadır. Cavabdehliyi də məndədir. Yəni insanlar iki ayaqlı akulalardan gözlərini qorusunlar. Yəni bu balığın insana heç bir zərəri yoxdur. Bəlkə də artıq həyatda deyil. Yəni bilmirəm, üzür də dənizdə yoxsa yox. Yəni bu yəni böyüsə belə 80 santimetrdə olsa heç bir insana gəlib hücum eləmək gücündə deyil. Yəni.